günler, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan Televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə anonslarla tanış olaq. Azərbaycan ordusunun tank heyətləri ilə döyüş hazırlığı məşğələləri keçirildi. Ərzaqlıq buğdanın dövlət tədarük qiyməti müəyyənləşdi. Turizm potensialı yüksək olan rayonlarda kənd qonaq evləri yaradılır. Lerikdə yeni körpünün inşasından neçə kənd faydalanacaq? Körpünün asfalt hissəsinin uzunluğu 11 metr, eni isə 6 metr olacaq. Bu mövsüm bol meyvə olmasına baxmayaraq Xaçmazlı bağbanların narazılığına səbəb nədir? Bu kübrələrdir, dərmanlardır. Bunlar həqiqətən o qiymətlə uyğunlaşmır, bahalaşırlar. Gəncənin Hacıkənd qəsəbəsindəki Xan yaylağında ikinci milli yaylaq festivalı keçiriləcək. Zaqatalanın Honzoqor yaylaqlarından da reportajımız olacaq. Qonçuq təsərrüfatının saxlanıldığı yaylaqlar məhz arxamızda gördüyümüz və dəniz səviyyəsində 1400 metr yüksəklikdə olan Honzoqor dağının yüksəkliyidir. İsmailının Basqal kəndində meşəli ərazidə qeyri-qanuni yolla ağac kömürü istehsal edən 4 ocaqxana aşkarlandı. Və təfərrüatı ilə 2022-ci ilin döyüş hazırlığı planına uyğun olaraq Ümumqoşun poligonunda Azərbaycan ordusunun tank heyətləri ilə döyüş hazırlığı məşğələləri keçirilib. Tank heyətləri minalanmış sahələri, təbii və süni maneələri dəf etdikdən sonra şərti düşmən hədəflərinin, həmçinin tank əleyhinə vasitələrin yerindən və hərəkətdə məhvi üzrə tapşırıqları uğurla icra ediblər. Məşğələlərdə əsas diqqət tank bölmələrinin döyüş hazırlığının yüksəldilməsi və heyət üzvlərinin fərdi bacarıqlarının təkmilləşdirilməsinə yönəldilib. Müzəffər Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilər minalardan təmizlənir və tikinti bərpa işləri aparılır. Müxtəlif istiqamətlərdə yeni yollar çəkilir, tunellər tikilir, elektrik sistemi qurulur. Həmin ərazilərdə artıq yaşayış da var. Zəngilanın Ağalı kəndinin sakinləri yurtlarına qayıdıblar. Bu geniş miqyaslı bərpa prosesi ilə yanaşı ölkəmizin digər bölgələrində də tikinti işləri davam etdirilir. Məsələn, Lerikdə yeni körpü inşa olunur. Bununla da Mondiga, Çayrud, Verit, Kəbant ərazi vahidliyinə daxil olan 20-yə yaxın kəndin gediş-gəlişlə bağlı çətinliyi aradan qalxır. Bu yol çətin yoldur. Buradan çıxmaq çox çətin məsələdir. Maşın birinci sürəti ilə çıxır buradan. Qışda isə qeyri-mümkün çıxmaq. Donanda buradan tamam çıxmaq olmur. Maşın sürüşür, çaya düşə bilir. Söhbət Lerikin Blaband, Mondigah, Çayrut, Kəband avtomobil yolunun Mondigah kəndindən keçən hissəsindəki təhlükəli sərt döngədən gedir. Belə ki, ötən əsrin 70-80-ci illərində Mondigah çay üzərində tikilən körpüdən keçib, döngəni qalxmaq sözün əsl mənasında riskdir. Qışda çox çətinlik çəkirik. Zincirlə çıxırıq, sürüşürük. Biz aşağı gedəndə də sürüşürük, yuxarı çıxanda da sürüşürük. 6 nəfərlə bu yolu biz dəfələrlə sürüşüb, çayda bizi Allah saxlayıb da, belə, yəni özümüzün bir köməyimiz olmayıb da. Bu yolda neçə dəfələrlə qazalar olub, çaya maşınlar düşüb, yəni yolun bu vəziyyətindən, bu ağır vəziyyətindən bu 200 metrəlik bir məsafə, yəni bizim üçün böyük bir çətinlik törədir. Artıq bu çətinliklərin aradan qaldırılmasına başlanılıb. Yolun sağ hissəsində Mondiga çay üzərində dəmir beton konstruksiyalı yeni körpü tikilir. İnşaat işlərinə ötən ilin sentyabrından start verilib. Avtomobillərin təhlükəsiz hərəkətini təmin etmək üçün sərt qayalıqlar çapılaraq ərazi genişləndirilib. Hazırda körpünün dayaqları üzərində beton tökmə işləri aparılır. Bu bizim axırıncı mərhələmizdir. Suyun axar hissəsində, 3 metrə hündürlüyündə istinad divarını qurduk betonla, 1 metrə dərinliyində, 3 metrə hündürlüyündə. Sağ tərəfindən deməli, torpaq axının qarşısını almayda ötəri yerli daşdan, but daşdan divar hördü və 3 yerdə kəmər buraxıldı ona. Körpünün asfalt hissəsinin uzunluğu 11 metr, eni isə 6 metr olacaq. İki dayaqdan ibarətdir ki, bu dayaqların hər birinin yük götürmə qabiliyyəti 400 ton təşkil edir ki, bu da ağır tonnajlı yük maşınların buradan hərəkəti üçün əlverişli olacaq.
körpüdən eyni vaxtda hər iki istiqamətdə iki avtomobil rahat hərəkət edə bilər. Piyadalar üçün də səkilər qurulacaq. Yol hazır olandan sonra körpünün sağ-sol tərəfində səkilər olacaq. 30 santı hündürlüyündə, 50 santı eniyində səkilər olacaq və onun qırağlarında məhəccərlər quraşdırılacaq. Yeni salınan körpü ilin sonuna dək hazır olacaq. Bununla da 20 dağ kəndinə gediş-gəliş rahatlaşacaq. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Röya Qarabağlı, ASTV Xəbər. Ərzaqlıq buğda becərən fermerlərin nəzərinə Nazirlər Kabineti bu il üçün ərzaqlıq buğdanın dövlət tədarük qiymətini müəyyənləşdirib. Dövlət Ehtiyatları Agentliyinin aidiyyəti dövlət qurumları ilə razılaşdıqdan təklifinə əsasən Nazirlər Kabineti bununla bağlı sərəncam qəbul edib. Ərzaqlıq buğdanın istehsal xərcləri və istehsalçının mümkün qazancı nəzərə alınmaqla yerli ərzaqlıq buğdanın 1 tonunun dövlət tədarük qiyməti 2022-ci il üçün 580 manat müəyyən olunub. Ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsi dair bir sıra tədbirlər haqqında Respublika Prezidentinin iyulun 19-da imzaladığı fərmanına əsasən növbəti illərdə ərzaqlıq buğdanın dövlət tədarük qiyməti iyulun 1-inə dək müəyyən ediləcək. Xaçmazın şaftalı bağlarında bu mövsüm bol meyvə olub, elə qiymətlər də bağ sahibini qane edib. Bununla belə təsərrüfat sahiblərinin narazı qaldığı məqamlar da var. Bunlar hansılardır? Ətraflı əməkdaşımız Elnur Teymurovun Xaçmazdan hazırladığı sujetdən biləcəksiniz. Xaçmazlı təsərrüfatçılar şaftalı yığımına bu ayın əvvəlindən başlayıblar. 10 il əvvəl salınan bağlarda məhsuldarlıq o qədər də yüksək olmasa da fermerlər nikbindilər. Çünki son illər ərsəyə gətirdikləri intensiv meyvə bağlarında məhsul boldur. Yeni sort şaftalının satışında da çətinlik yoxdur. Rusiya bazarlandı bu dağdakı vəziyyətə görə. Normal indi satılır. O bir sort daha biraz tələbat bəlkə də azalır. Yəni bunlar tələbat biraz çoxdur. Məhsuldarlıq həm tez məhsul verir, məhsula tez düşür, 2-3-cü ildən məhsul yığma mümkündür. Ənənəvi sort şaftalının 1 kilogramı hazırda 1 manata satılır. Yeni sortların qiyməti isə 2-3 manat arasında dəyişir. Yeni şaftalı sortları həm də daşınmaya davamlıdır. Düzdür, yerli sortlar qədər dadlı olmasa da onun belə deyək də, əmtə görünüşü daha yaxşıdır, yaxşı görünüşə malikdir və həmçinin onun saxlama müddəti uzun müddətli olur. Yəni, uzaq yol gedir, uzaq mənzildə çatdıranda xarab olmur və ona görə onlar artıq yerli məhsulları, belə deyək də, üstələyir. Həm bazar qiymətinə görə, həm də ki, belə deyək də, uzun müddətli qalmasına görə. Bütün bunlara baxmayaraq, bağ sahibləri hələ də hədəflərinə çata bilməmələrindən giləylidirlər. Deyirlər ki, şaftalı ağaclarından daha çox məhsul tədarük edə bilərdilər, amma bağa lazımı qədər gübrə verə bilsəydilər. Bəs mane olan nə olub, özlərindən işləyək. Bu kübrələrdir, dərmanlardır. Bunlar həqiqətən o qiymətlə uyğunlaşmır, bağalaşıb. İndi dərman olmasa, bizim bu bağlar kübrə olmasa inkişaf edətirmə mümkün deyil. Bu olmalıdır ona görə. Biraz yaxşı olar ki, biraz subsidiyə verir Allah hökmü, Allah kömək olsun hökumət, Allah razı olsun. Verir, subsidiyə verir bizə. Ancaq indiki dövrünə əlaqədar bu subsidiyə bu şey azdır bizə üçün. Ümumilikdə, rayon ərazisində 2900 hektar şaftalı bağı var ki, bunun da 800 hektarı müasir suvarma sistemi ilə təmin olunan intensiv bağlardır. Hər il bağlardan 7000 tondan çox şaftalı yığılır. Fermerlər deyir ki, agrotexniki qaydalara düzgün riayət etsələr, istehsalı 9000 tona qədər artırmaq mümkündür. Elnur Teymurov, Elçin Qurbanov, Kazım Quliyev, ASTV Xəbər. Şamaxıda Gənclər Fondunun dəstəyi ilə keçirilən Yay Fest Gənclər Festivalı davam edir. Ümumilikdə 2022 gəncin iştirakı nəzərdə tutulan festival artıq ilk həftəsini yekunlaşdırıb. Yeni həftə isə ordumuzun şanlı qalibiyyətinə həsr olub. Gənclərimiz Şuşa fatihləri ilə görüşüb. Yayfest 2022 tələbəli həftəsini yekunlaşdıraraq Dəmir Yumruq həftəsinə başlayıb. Yeni həftədə tələbələr vətən müharibəsi qəhrəmanları ilə görüşdü. Qazilərimiz Azərbaycan ordusunun tarixi zəfəri haqqında danışdı, gənclərlə maraqlı müzakirə apardılar.
Hətta orada bizim qazimizin çox gözəl bir sözü oldu. Ona sual verildi ki, əgər bir xüsusi təyinatlı qüvvə Ermənistan tərəfinə əsir düşsə nə olar? O da cavabında dedi ki, vay o Ermənistan ölkəsinin halına ki, xüsusi təyinatlı qüvvə oraya əsir düşüb. Onların şücayəti bizim üçün fəxr hissi olduğuna görə bizim demək olar ki, bütün düşərgə iştirakçılarının dəhşət çox marağına səbəb oldu. Çoxlu aktiv suallar verildi. Hətta onların döyüş yolları, bütün xatirələri bizlərlə bölüşdülər. Vətən müharibəsi qəhrəmanları ilə, Şuşa fədailəri ilə görüşdük. Onların təəssüratlarını öyrəndik. Şuşada nələrlə qarşılaşıblar. Döyüş yolunu izi keçib. Sonra indi də hərbi təlimlərdə silah necə tutulur, necə atış edilir, onları öyrənirik. Festivalda təqvim illinə uyğun olaraq ümumilikdə 2022 gəncin iştirakı nəzərdə tutulur. Bizim 44 günlük vətən müharibəmizin sonu zəfər yolumuzun başlanğıcı oldu. Vətən üçün, torpaq üçün, bizim üçün vuruşan xüsusi təyinatlı qüvvələrimizin, hərbiçilərimizin bu başlanğıcdakı rolu və əhəmiyyəti danılmaz və əvəz edilməzdir. Başladılan bu yolun qorunub saxlanması, bu yolda atılan hər addımın davamlı xarakter alması üçün indi hərbiçilərimiz gənclərə öz bacarıqlarını öyrədirlər. Onlara vətənə və xalqa duyduqları sədaqət hissini aşılayırlar. Vətən müharibəsi iştirakçılarının, vətən müharibəsi qəhrəmanlarının iştirakı ilə onlarla görüşdə keçirir. Müxtəlif müasir silah, susat, pilot uçuş aparatlarının nümayişə həyata keçiriləcək, müxtəlif xüsusi təyinatlara uyğun deməli, dərslər gənclərə öyrədiləcək. Bütün bunlar gənclərin həm hərbi ixtisaslar üzrə özlərini təkmilləşdirməsi, eyni zamanda vətənpərvər hissinin yüksəldilməsində müstəsna xidmətləri var. Xüsusi təyinatlı qüvvələrin ehtiyatı olan zabit və gizirləri tərəfindən gənclərə sıra hazırlığı, silahla davranış, atəş hazırlığı, əlbəyaxa döyüş üzrə praktiki təlimlər keçirilir. Tələbələr üçün hərbi idman oyunları, təbiətə ekskursiyalar və asudə vaxtda müxtəlif əyləncələr təşkil olunur. Həm hərbi vətənpərvərlik mövzuda müəyyən dərslər keçiririk və hərbi hazırlığa uyğun, yəni ki, təlimlər keçirir. Məsələn, bu günləri airsoft pnevmatik silahdan praktiki atəşlər keçirilir. 2019-cu ildən ənənəvi keçirilən Yayfest Gənclər Festivalının prioritet istiqaməti gənc nəslin vətənpərvər ruhda, milli mənəvi dəyərlərə bağlı olmasına töhfə verməkdir. Festival çərçivəsində mərhələli şəkildə fərqli mövzularda təşkil olunan düşərgələrin sayı 8-ə çatacaq. Mədinə Həmidova, Bağır Kərimov, Nuray Mustafa, ATV Xəbər. Ölkəmizin şimal, cənub və şimal qərb bölgələrində kənd turizmi sahəsində yeni sahibkarlıq subyektləri təsis olunur. Proses kəndlərdə sahibkarlığın və özünə məşğulluğun inkişafı layihəsi çərçivəsində həyata keçirilir. Qax rayonunda artıq bir qrup sahibkarlıq subyektlərinə qonaq evləri üçün avadanlıq təqdim edilib. Qonaq evlərinin yaradılması üçün avadanlıqlar verilməzdən əvvəl namizədlər arasında seçim aparılıb. Kənd turizmi ilə məşğul olanların təcrübəsi və potensial imkanlar öyrənilib. Uğurlu namizədlər seçilərək turizm xidmət sahəsi üzrə peşəkarlıqları artırılıb. Sonuncu mərhələdə isə vətəndaşlara bu qonaq evlərinə lazım olan Dövlət Məşğulluq Agentliyinin agroturizm zərfi üzrə avadanlıqların təqdim olunması mərhələsinə başladıq. Bütün bunlar kəndlərə sahibkarlığın və özünə məşğulluğun inkişafı layihəsi çərçivəsində həyata keçirilib. Layihədən yararlananlardan biri Qax rayon Qaxbaş kənd sakini Nurlan Osmanlıdır. Kənd turizmi ilə məşğul olmaq üçün o da qonaq evləri avadanlıqları ilə təmin edilir. Bundan sonra inşallah daha da yaxşı olacaqdır. Çünki avadanlıqlarımız var. Kondisioner əvvəl yox idi, xalda yəni yox idi, çətinlik var idi. İndi sağ olsun dövlətimiz hər bir şeylə təmin elədi bizi. Təbiət mənzərələri ilə göz oxşayan Qax rayonunda turistlərin marağını da məhz ekoturizm cəlb edir. Yaşadıqları coğrafiyanın nemətlərindən səmərli istifadə edən sahibkarlar da burada turizmi inkişaf etdirir və qonaqların rahatlığını təmin etmək üçün hər bir şərait yaradırlar. Ləkit kənd sakini Elmar Məqsudzadə də turizm və xidmət sahələri üzrə peşəkar təlimlərə cəlb olunaraq müvafiq biliklərə yiyələnib. Ona da layihə üzrə avadanlıq verilib. Öz evimizdə kotejlər tikmişdik. Yəni bizə lazım olan şeylər var idi. Bəzi çatışmayan avadanlıqlar var idi ki, onlar da bu gün bizi təmin elədilər. Çatışmayan avadanlıqlardan var idi. Məsəl üçün xaladenikimiz, televizorumuz, kondisionerimiz yox idi. Bununla təmin olunduq.
Kəndlərdə sahibkarlığın və özlü məşğulluğun inkişafı layihəsi çərçivəsində turizmin inkişaf etdiyi rayonlarda daha 50 sahibkarlıq subyekti qonaq evləri avadanlığı ilə təchiz olunacaq. Layihə Dövlət Məşğulluq Agentliyi, Kiçik və Orta Biznesin İnkişaf Agentliyi, həmçinin Dövlət Turizm Agentliyinin dəstəyi ilə həyata keçirilir. Nigar Davudova, Vüqar Mirzəyev, Əfsanə Mehdiyeva, AzTV Xəbər. İyulun 29-undan 31-nə də Gəncənin Hacıkənd qəsəbəsində yerləşən Xan Yaylağında 2-ci Milli Yaylaq Festivalı keçiriləcək. Azərbaycanın elat mədəniyyətinin yaşadılması və beynəlxalq miqyasda tanıdılması məqsədi ilə təşkil olunan festivalda 22 ölkədən 300-ə yaxın qonağın iştirakı gözlənilir. Layihə Cavad Xan Tarix və Mədəniyyət Fondunun təşəbbüsü, Mədəniyyət Nazirliyinin və bir sıra dövlət qurumlarının təşkilatçılığı ilə reallaşacaq. Xan Yaylağının ərazisində yerləşən Yaylaq Yurdu Etno qəsəbəsində Cıdır Meydanı Yaylaq Bazarı, Sənətkarlıq Gürşəsi, Dədə Qorqud Ocağı, Yaylaq Yatağı, Pəhləvan Meydanı, Aşıq Ələskər Ocağı, Yaylaq Süfrəsi kimi tematik gürşələr fəaliyyət göstərəcək. Festivalda 70 mindən artıq tamaşaçının iştirakı nəzərdə tutulur. Növbəti sujetimiz də yaylaqlardandır. Yaylaq dedikdə adətən qoyunçuluq təsərrüfatlarının yayda çıxarılıb qışa qədər saxlanıldığı ərazilər yada düşür. Amma Zaqatalada'kı Honzoqor yaylaqları biraz fərqlidir. Ora ailələr malqarası qoyun quzusu ilə gedib yayı sərin havada və gözəlliyi içində keçirirlər. Sadəcə səyahət edən şəhərin səs küyündən və istisindən qaçıb çadır qurub qalanlar da var. Əməkdaşlarımız da yaylağa qalxıblar ki, Honzoqorun gözəlliyini həm özləri görsünlər, həm də sizlərə göstərsinlər. Bura Zaqatalanın Honzoqor yaylaqlarıdır. Xüsusilə Mazix və Qəbizdərə kəndlərinin sakinləri yayı burada keçirirlər. Həm malqaralarını saxlayır, həm də istirahət edirlər. Əsil yaylaq həyatı yaşayırlar. Bu ənənə əsrlərdir davam edir. Biz həmişə yayda 3 ay burada keçiririk. Nə bilim, heyvandarlıqla, heyvanlarla gəlirik. Pendir eləyirik orada, burada biz özümüz üçün. Kartoşka əkirik, təsərrüfatla məşğulluqdur. Uşaqlarla gəlirik, istirahət eləyirik. 5-ci, 4-cü nəsildir ki, bu yaylaqda davam etdiririk. Mənim uşaqlarım da bura gəlib istirahət eləyirlər. Yüksək dağlıq ərazidə yerləşən Honzoqor yaylaqlarına bir neçə istiqamətdən getmək olar. Bura həm piyada, həm də nəqliyyat yolu var. Yaylağa ev heyvanları ilə birgə qalxanlar piyada yolundan istifadə edirlər. Biz vaxt itirməmək üçün yaylağa avtomobillə qalxdıq. Meşə əraziləri ilə irəlilədikdən sonra bizi subab çəmənlikləri qarşılayır. Gördüyümüz bu ərazilərdə artıq subab çəmənlikləri başlayır. Burada bitki örtüyü və ağaclar yoxdur. Burada yalnız xüsusi otlar bitir. Bu ərazidə yağışların yağması isə burada yaylaqda olan fermerlər üçün olduqca əhəmiyyətlidir. Çünki yağış yağdıqda çəmənliklər yaşıllaşır və onların heyvanları üçün bu əsl yem ehtiyatıdır. Xeyli təhlükəli olan adrenalin dolu və maraqlı səyahətimizə dağ aşırımlarını qət edərək irəliyirik. Qonçuq təsərrüfatının saxlanıldığı yaylaqlar məhz arxamızda gördüyümüz və dəniz səviyyəsindən 1400 metr yüksəklikdə olan Honzoqor dağının yüksəkliyidir. Biz buradan baxdıqda qonçuq təsərrüfatının saxlanıldığı fermaları görə bilirik. Dağlara getdiyimiz yolda qarşımıza böyük yaşayış massivi çıxır. Uşaqlar oyun oynuyor, böyüklər əkin əkir becərir. Bu yaylaqlarda kiçik qəsəbə salınıb desək yanılmarıq və burada yaşayan sakinlərin əsas məşğuliyyəti iri buynuzlu heyvanların saxlanması, xırda buynuzlu heyvanların saxlanması və əkinçilikdir. Burada 50-yə yaxın ailə yaşayır. Ən yaşlı sakinlərdən biri Layuz nənədə. Deyir ki, onun uzun ömürlülüyünün səbəbkarı da məhz buranın təmiz havası və dağ suyudur. 50 ildir gəlirəm, gedirəm, 5-6 dənə nəvəm var. Nəvələri də burada böyütmüşəm. Uşaqları da, öz uşaqlarımı da burada böyütmüşəm. Burada nə lazımdır, bişiririk, yiyirik. Gələn qonaqları yaxşı dəvət eləyirik. Onlara nə isim, xörək bişiririk. Pendir hazırlayırıq şeydən. Yaylağın yağı, pendiri çox dadlıdır. Şübhəsiz ki, buranın təbiəti və havası ilə bağlıdır. Malqara üçün bol və keyfiyyətli yem var. Onun hesabına südləri də çox olur. Amma bu dağlarda həm də müalicəvi bitkilər var. Yaylaq əhli topluyub, indi də istifadə edirlər, qış üçün də saxlayırlar.
yalnız dağlarda yetişen ve ülkemizde en çok sevilen çay alavesi olan kekotu bu dağların xüsusi yaraşığıdır ve kekotunun xüsusi ətri isə insanı valehidir. Honzoqor yaylağına buradaki mühteşem mənzərəni görmək, eləcə də adrenalin yaşamaq istəyənlərin də yolu düşür. Gəlib görüb, qaydanlar da olur. Burada çadır qurub, günlərlə qalıb istirahat edənlər də. Sizə də məsləhət görürük. Nigar Davudova, Vüqar Mirzəyev, Günel Habilqızı, ASTV Xəbər. Sonda isə hava proqnozu ilə tanış olaq. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək, lakin sinoptiklərin verdiyi məlumata görə gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı proqnozlaşdırılır. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38 dərəcə isti, dağlıq ərazilərdə gecə 9-14, gündüz isə 19-24 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Xəbərin doğru ünvanı Azərbaycan televiziyasının efiri isə bir qədər sonra həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.